Noyabrın 29-u və 30-unda Rusiyanın paytaxtı Moskvada sərbəst və Yunan-Roma güləşi üzrə Alrosa kuboku keçiriləcək. Sözü gedən yarışda ölkəmizi sərbəst güləşçilərimiz təmsil edəcək. Zəlimxan Hüseynovun rəhbərliyi altında 57 kiloqramda Georgi Edişaraşvili, 65 kiloqramda Hacı Əliyev, 74 kiloqramda Hacı Murad Hacıyev, 86 kiloqramda Cəbrail Həsənov və 97 kiloqram çəki dərəcəsində Şərif Şərifov turnirdə qüvvəsini sınayacaq. Reqlamət əsasən noyabrın 29-unda Olimpiya çəkiləri üzrə fərdi mübarizə başlayacaq. Ertəsi gün isə Lujnik İdman kompleksində müxtəlif ölkələrin güləşçilərinə ibarət komanda ilə Rusiya yığması qarşılaşacaq.